Assalamu alaikum, qadrlı yurttaşlar, sağlam evsizlər, mən xuda xalasa, bir gün bizə İşanç magazinine gəldik. Bir də əcayib yəngilik oturduk dəgən, şunu xuda azaq olan gecə sizlərə bildirəmiz. Kanalda yəngi bolsanız, abunə olub qoyuşunu unutmayınlar. Bu da hazır. Kollayın gecə sizlərə gərəkli videoları çıxarışda davam edəmiz. Ədris sündürüb, qəndə yəngilik varlığını əməsini göz edəmiz sizlərə. Xuda xalasa videomuzu başladık. Ədrisimiz Qaraqalı Paxtarı Respublikası 4 Gül Tumarı 4 Gül Şahrında. Özü bir dənə İşanç filialı var. Bən tərəfimiz Arentirə gələlə olmasaq. Zahrat Umba bən tərəfdə. Bən tərəf Balizə tərəfdən gəlir. Bən tərəfimizdə isə Sultan Marketinə. Arentir Sultan Market özü yanında İşanç. Yer indi bilmədi alan bombasa gerek. 4 Gül Təşəbbür gəlmə bilədi. Bu da hazır kollayın gecə yəngilikinə. Danışdırıb edəmiz sizlərə. İş vaxtı azan qısa 8:30-dan 18:00 gecə. Assalamu alaykum. Aleyküm assalam. Yaxşı olsun. Sağ ol. Xoş gəlmisiniz. Şükürlər. Şu mikrofonda qazan. Siz danışdırasınız mı? Danışdırıb edəmiz. Abunəmiz, abunəmiz. Sağ olun. Şükür. Əlan var. Assalamu alaykum. Mən gecə. Sözlər. Azı bizənə bugünkü videonu alışımızdan əsasi məqsədimiz azı bizənin dükkanımızı köpçülük bilədi. 7000 artı tavarlarımız var. Həm mənərsənin müddətli olaq əsasında xərid etişləri mümkün boladı. Bizənin azı birinci növbətdə aytıb ötədim nərsəmiz metan ustanovki haqqında boladı. Metan ustanovkimiz əvvəlləri Ürgən çaxrına barıb metan ustanovki ettirib gələ edirlər bizənin nələrimiz. Müddətli olaq əsasında. Hazır şu adamlarımıza, özlerimizi 4 yıl halkına yenilik yaratış maksadında özlerimizi 4 yılda işlerini yola koyduk. Daha kalasa yerine mazı bir görüntü ötemiz. Yani metan ustanovken müddetli tolava asasında indi 4 yılda işe başlar. Evet, 4 yılda özünde. Kaan 7000 lira arzı ziyaret neyse şu müddetli tolava asasında asaba bol adı. Başlangıç tolavasız 7000 lira tavarlarımızın emmesini başlangıç tolavasız müddetli tolava asasında asaba bol adı. Mesela Xuda xalasında neyə ustanovkət durğanlarınızı əmməsini göz edəmiz. Aman, göz edəmiz. Teşana varıb göz edəmiz. Doğru. Ədrisimiz Qaraqalpaqstan Respublikası 4 Gül Tumanı. Bən tərəfimiz 4 Gül Bazarından gəliş. Daş Bazar ilə. Daş Bazarından ötkəndən ki, yoldan 10 tərəfdə ilə. Şöyə metan ustanovkət elədi. Bən tərəfimiz isə Hayat Toyxana tərəfdən gəliş Taxta Bazar. Elə. Yoldan çap tərəfdə. Xuda xalasa kollayın gəncə narxlara bilən sizlərə danışdırıb ötəmiz. Video davamında bir mala videonu ötürmün görsəyinə boladı. Benim kobolda koyduk da gelen bir anlam kobolda. Narxına gel alan olmasak 65'lik ile 3 milyon 600 bin soma gen. 80'lik ile 4 milyon 600 ege pakalina bol alan olmasa 700 bin somdan ta 1 milyon 800 bin soma çe narxı bol adayken. Koşul adayken üst sene. Şeyin 90'lık bol alan olmasa 4700 bin soma gen. Şimdi buna balonla karar gen. Mesela şimdi kabançık bol adam olsa, şu baka bu masa arzalı deken, yani uzayacak balon bol adam olsa, propalla 2 milyon 300 bin somdan başlı deken. Bir de ondan taşkari, gruzovoy maşillere, baspere dekerli yük maşillerinden metalları. İyi ondan taşkari, bir de lavuam götürüp de gelirler bir an tarafta. İnjektör yuvarış, ondan yine program matajlar, hem ben sana işte pere dekerler. Hey. Bu laboğa Ramon'u nasıl tut bulayım bunu? Bugün 28 mi 7'si mi? Bugün 27'si iken şu bahada durdurdu azıcık. Bugünkü bahası bu. Narkla ben bilesin de özgü et duralı. Mesela bundan 3-4 gün aldın. 4 milyona da damaza koyuşsun yani. 4 milyona da bir gün mesela arzalladı. 3 milyon 600 bin son damaza koyuş. 65'lik ne gel koyuşam son 3 yarım 3 milyon 600 bin. Kobolda koyuşam. Kobolda koyuşam 3 milyon 600 bin son. Şimdi bu prastoylar ait. 3. pakar inanlar. Gelişirken bu kadar koyula verirdi. Bundan taşkari mesela gel laboğa bir 65'lik, 30'lık, 40'lık, 2 tane mesela her şeyle. Onun ile variantları var. Onları bir malar gelişip gelsin gelin hafta koyup verirleri. Anlaşıl. Matize koyaslanma. İlk 20 yaşa dolmam buluşu gerek. Maşillerin şunları koyup verirleri. Şu, en ben esası şöyle tekas motoram şöyle suğurtam şöyle en ben esası şöyle bir tiki tedi kutak halasa. Fazla maşaya basanlara en ben esası şöyle bir tiki seyine bol alı bir malam. Yine. Hazırca üçüncü bahada bol tuttu metan ustanovki eləmiz. İndi Kaan malumatlı haqqında İşanç magazinin
işçiləri özləri danışdırıb ötədi, xuda xalasa. Mənzillərini görsətib ötdük ağa. Azı yenə bir nəsəni məlumat orunda aytıb ötüşümüz gərək. Bizə bankla işləşməyimiz. Aborot plastiklərə, məsələn, məxsulatlarımızı müddətli olaraq əsasında bər almayımız. Bu nəsəni aytıb ötüşümüz gərək. Ofisiyal işləş cayına iyi adamlar, ya bulmasa yaşadayır pensiyonərlərə bərb biləmiz. İndi məsələn, plastikdən məlum miqdarda pul buluşu gərək. Çünki aborot aylanıb durğan buluşu gərək. Çərdəməz bizə də. Məsələn, ofisiyal işləş cayı, ya bulmasa yaşadayır pensioner buluş gərək. Düşündüyü olsa, bərb biləmiz məxsulatlarımızı. Yenə qanday nələ aksiyalarımız? Hazırlı vaxtda 29-cu fevralaca bulub durğan aksiyalarımız var, 30%-ca çəkirmələrimiz bulub durdu, belgilənən türdəki məxsulatlarımıza. Məsələn, nə olaya getdi tutun işin? Avtotavarlarımız da var, məsələn, şu magnitofonlarımız, bir tərəfdə printerlarımız var, smartwatchlarımız, kompüterlarımız, yuxarıda mebellər, komplekt mebellər toplanmalarına hazır çəkirmələrimiz bulub durdu. Oldu. Ekranlarda telefon nümayəyə qaldır qoyamız. Bir moral başqa nəsələr haqqında malumat alacaq bizə. Şunu nümayələrə bağlansa olar. Şunu nümayələrə bağlansa olar. Qadır yurttaşlar, sizlərə yetkəzmək üçün olan yəni gəlgin işlərdən ibarət edir. Yəni, şöyədə video ilə ilgimizə yəkinimiz. Video ilə ilgimizə yəkinimizə qəbraqlayıqlarından qollab qatılanaq. Yəni videolarda görüşüncə sağ olunan sayı yönə yetkəzgən vaxtlarınıza razı olunlar.